təhsil, mədəniyyət, ədəbiyyat və ictimai fəaliyyət sahələrində xüsusilə fərqlənən bir neçə şəxsə 2014-cü il gənclər üçün prezident mükafatları verilib. Bu mükafatları alanlardan ikisi bizim studiyamızdadır, hörmətli izləyicilər. Mən məmnuniyyət hissi ilə qonaqlarımızı sizə təqdim eləyəcəm. Şahin İsmayılov, Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının sədri. Salamlayırıq Şahin bəy, sizi xoş gəlmisiniz. Və İlyas İsmayıllı, Azərbaycan Skautlar Assosiasiyasının sədri. Əvvəla təbrik eləyirik sizi aldığınız bu mükafatlara görə və əvvəlcə təəssüratlarınızı istəyəcəm ki, bir danışasınız. Buyurun, Şahin bəy, sizdən başlayaq. Təşəkkür edirəm ilk öncə dəvət etdiyinizə görə. Təbii ki, təəssüratlardan danışmaq, təəssüratları ifadə etmək o qədər də asan deyil. Çünki təqribən bir 8 illik ictimai fəaliyyətdən sonra gənclər sahəsində olan ən böyük mükafatı layiq görülən 6 gəncdən biri də mənəm və bu həqiqətən də çox böyük bir mükafatdır. Bir növ Azərbaycanda ictimai sahədə verilən ən böyük mükafatı almaq insanı həm qürurlandırır, həm xoş bir hisslər keçirməsinə səbəb olur, həm də üzərinə böyük bir məsuliyyət qoyur. Təbii ki, bu xəbəri alanda əslində mən yoldaydım və bizim təşkilatdan uşaqlar zəng edib deyəndə ki, sən belə bir mükafata layiq görülmüsən, mənim üçün olduqca böyük bir sürpriz oldu və yəni doğrudan da sürpriz oldu və həmindən nələr keçir, nə istəyəşədığımı, ümumiyyətlə, bu fikirləri ifadə etmək istəyəsində doğrudan da, çünki fəaliyyət göstərirsən, layihələr icra edirsən, yeni-yeni ideyalarına çıxış edirsən və yekunda bu sahənin ən birinci mükafatını alırsan, bu fəaliyyətə verilən ən böyük qiymətdir. Mən fürsətdən istifadə edib cənab prezidentə dərin minnətdarlığımı bildirirəm ki, gənclərə daim diqqətdə saxlayır və bu sahədə bizi belə bir mükafata layiq görüb. Təəssüratları çox gözəldir. Həm mənim, həm rəhbərliyə etdiyim təşkilatın bütün üzvləri bu hissləri yaşayırlar və bu bir növ hələ indiyə qədər də o bayram əhval ruhiyyəsi bizim təşkilatdan belə demək mümkündürsə əksik deyil. Yəni ki, hələ də bu bayram əhval ruhiyyəsi siz yaşırsınız, keçirirsiniz. Həqiqətən də bugün gənclərə olan qayğını, gənclərə olan diqqəti hiss eləyir bizim gənclərimiz, dövlət tərəfindən sözsüz ki. Bugün mən deyərdim, yəni bu fərq eləməz bu mükafatı mən aldım və yaxud da ki, digər gənc dostlarımız aldı. Əsas odur ki, ölkədə çox gözəl gənclər siyasəti həyata keçirilir. Gənclər siyasəti davamlı şəkildə həyata keçirilir, proqramlar davamlı şəkildə icra olunur. Yəni, gənclər siyasəti ölkədə daim aktuallığını qoruyub saxlayır ki, bu da vacib bir məsələdir. Yəni, bizdə bugün həyata keçirilən gənclər siyasəti artıq bir sıra digər ölkələrin nümunə kimi göstərilir. Təcrübə öyrənməyə gəlirlər, həm ictimai təşkilatlar səviyyəsində, İlyasla yəni mənim fikirlərimi təsdiq edir, həm ictimai təşkilatlar səviyyəsində, həm dövlət qurumları arasında. Yəni, bugün biz xoşbəxt gəncləriyik, bugün Azərbaycan gənci xaricə çıxandı, onu heç nənin təcrübləndirmək olmur. Çünki orada bizə yeni kimi təqdim olunan hər hansı bir layihə və yaxud da ki, proqram artıq bizdə ya icra olunub, ya icra olunmaq ərəfəsindədir, ya da artıq proqrama salınmış bir layihələr və yaxud təkliflər olur. Ona görə də biz ümumilikdə Azərbaycan gənclərində fəaliyyət aktivliyi olduqca yüksəkdir və bunlar hamısını bir-birini tamamlayan meyarlardır. Təbii ki, bu qayğını diqqəti hiss eləyəndə də daha da stimul artır, sözsüz ki. İlyas bəy, sizin fikirlərinizə davam edək. Sizin üçün necə gözlənilən iqimi bu xəbər? Təbii ki, ilk növbədə qoşulmaq istəyirəm Şahin sözlərinə ki, təşəkkür edirəm bu cür mükafatə görə. Bilməm, təsadüfdür ya yox, mən də yoldaydım Şahin. Mənə də bu xəbər verildi yolda olarkən. Düzü birinci inanmadım. Dedim, yəqin nəsə səhv salıblar. Sonra özüm məcbur oldum, dayanım, yoxlayım internet vasitəsilə. Adımı görəndə çox ilk növbədə qürurlandım, çox böyük qürur hissi duydum. Ondan sonra sevinç hissi və təbii ki, daha da çox həvəs gəldi eyni anda. Həvəs gəldi ki, növbəti addımlarda, növbəti layihələrdə, növbəti təşəbbüslərdə daha çox enerji sərf edək və daha çox əziyyət həmin işə görə verək. Təbii ki, bu gənclər proqramı, gənclər siyasətinə bağlı olarkən bu həqiqətən də hiss olunur. Təkcə biz daxildə ola bilər, artıq hətta bu bəlkə də öyrəşirik həm eyni dəstəyə və artıq bunu bir olduğu kimi qəbul edirik. Amma baxanda, digər ölkələrdə baxanda və görəndə ki, nə cür çətindir onlarda bu dəstəyi əldə etmək,
Və hətta onlar biz əldə etdiyimiz dəstəyə necə təəccüblənirlər onu görəndə doğrudan yenə də eyni qürur hissi, qürur hissi keçirir ki, yəni bizdə dövlətimiz gənclər siyasətinə, gənclər təşkilatlarına bu cür dəstək göstərir. Və bu əks olunur eyni yəni, layihələrdə, təşəbbüslərdə həqiqətən də hiss olunur. Tamamilə doğrudur. İlyas bəy, mən sizdən xahiş edəcəm Azərbaycan Skautlar Assosiasiyası haqqında bir qısa məlumat çatdırasınız. Bu gənclər təşkilatıdır, təbii ki. Azərbaycanda artıq 16 ildir fəaliyyət göstərir. Amma dünyada ən köhnə və ən böyük gənclər təşkilatlardan biridir. Yəni, bütün dünyada 1907-ci ildə İngiltərədə yaranmışdı ilk növbədə. Sonra dünyaya yayılıb və hal-hazırda 35 milyondan artıq üzv var həmin təşkilatın və 165 ölkədən təmsil olunur. Yəni, 165 ölkədə rəsmi nümayəndədirlər Ümumdünya Skaut Hərəkəti Təşkilatının. Həmin təşkilat bu gənclərin 5 istiqamətdə sırf skaut üsulları ilə təhsil etməyə yardım edir. 5 istiqamətlərdir bu, fizikidir, sosialdır, əqlidir, zehnidir və emosionaldır. Həmin bu 5 istiqamətdə uşaqlardan başlayarkən, 6 yaşından başlayarkən və gənclərə də inkişaf etdirməyə, yəni yol göstərir, skaut üsulları ilə həmin inkişafı daimi təmin edir. Təmin edir, aydındır. Şahin bəy, mən xahiş edəcəm sizdən, bugün Azərbaycanın inkişafında, Azərbaycanın dünyaya çıxışında gənclərin rolundan biraz danışaq. Bugün Azərbaycanda 200-dən çox gənclər təşkilatları fəaliyyət göstərir və onların bir 40-a yaxını bu və yaxud da digər beynəlxalq qurumda təmsil olunurlar. Yəni, müvafiq olaraq tələbə təşkilatları, əsasən, məsələn, biz Avropa Tələbələr Birliyinin tam hüquqlu üzvüyük, İlyas Gil müvafiq platforma üzrə beynəlxalq təşkilatını üzvdürlər. Eyni zamanda digər bu 40-a yaxın təşkilat da mövcuddur. Ümumilikdə götürdükdə artıq əvvəlki dövrlərdə Azərbaycan gənclər daha çox üzvlüyə çalışırdılar. Hal-hazırki dövrdə isə bir növ təmsil olunduqları beynəlxalq təşkilatlarda yüksək postlara gəlməyə can atırlar və bu əksər hallarda uğurlu alınır. Artıq bir növ Azərbaycan gəncləri ölkədə baş verən, həyata keçirilən gənclər siyasətini müvafiq beynəlxalq qurumlarda bir növ nümayiş etdirirlər və orada da kifayət qədər yaxşı vəzifələr tutmağı bacarırlar. Təmsilçilik baxımından gənclər olduqca aktivdir. Müqayisəli şəkildə desək, dünya üzrə qəbul olunan, yəni göstərici budur ki, gənclərin dünyada təqribən orta aktivlik göstərici 10-12 faiz civarındadır. Amma Azərbaycanda bu rəqəm təqribən 20-22 faiz ətrafında göstəriciyə malikdir. Yəni, ümumilikdə belə demək olar ki, Azərbaycan gənclər həm aktivdirlər ölkə daxilində, həm də ölkə xaricində kifayət qədər aktivlik göstərirlər. Xaricdə təhsil olan tələbələrimiz kifayət qədər aktivliyə malikdirlər. Bu, həm Azərbaycan gənclərinin xaricdə təhsilinə bağlı 2007-2015-ci il dövlət proqramının çox böyük təsiri var burada. Bundan başqa fərdi şəkildə orada təhsil olan gənclər, diaspora komitələrində cəmləşənlərin əksəriyyəti hal-hazırda tələbələr və yaxud da ki, orada yaşayan gənclərdir. Müxtəlif ictimai təşkilatlarda fəaliyyət göstərən insanların əksəriyyəti gənclərdir. Yəni, ümumilikdə təbii ki, Azərbaycan gənc ölkədir, gənclər ölkəsidir eyni zamanda. Və orada Azərbaycan gənclərin təmsilçiliyi olduqca xaricdə yüksəkdir. Daxildə baş verən proseslərdə də təbii ki, gənclər öndə gedirlər. Bugün, yəni, bu ictimai kanallığı nəzərə salsa kifayət qədər gənc insanlar fəaliyyət göstərirlər. Bu göstərici həm dövlət qurumlarında var, həm özəl qurumlarda, həm ictimai təşkilatlarda. Yəni, bütövlükdə bugün özünü realizə etmək istəyən gənc, bugün nəsə əldə etmək istəyən gənc üçün kifayət qədər fəaliyyət var. Yəni, mən adi bir misal göstərim. Bizdə Prezident yanında Gənclər Fondu yarandı və Prezident yanında Gənclər Fondunda istənilən gənc və ya gənc öz layihəsini həyata keçirə bilər. Yəni, o vəsaiti öz alır, icra edir və sonunda hesabatını özü qaytarır. Müqayisə üçün Avropa Gənclər Fondunun büdcəsi ilə bizim Gənclər Fondunun büdcəsini müqayisə etdikdə, işte, ötən ilki dövrünü nəzərə salsaq, Azərbaycan daxilində verilən qrantlar, Avropadakı verilən qrantların ümumilikdə demək olar ki, yüksəlir. Yəni, bugün artıq Gənclər Fondunda 3000-ə yaxınlaşır artıq rəqəm. Gənclər qeydiyyatdan keçmişdir, təşkilatlar qeydiyyatdan keçmişdir və özləri üçün müxtəlif imkanlar qazanırlar. Təkcə, yəni, Gənclər Fondu yox, müxtəlif qurumlar, Azərbaycan Respublikası Gənclər İdman Nazirliyi, gənclərin özlərini realizə olunması üçün, ideyaların həyata keçirilməsi üçün çox böyük işlər görür.
Yəni, bugün təkcə bir növ gənclərdən təşəbbüskarlıq tələb olunur, ideya vermək tələb olunur. Həmin ideyalarda verildikdə, təşəbbüskarlıq göstərdikdə artıq gənc imkanlarla geniş tanış olur və o bir növ ictimai fəala çevirir və bu da ardınca onun tədricən irəlilənməsinə və yekunda yaxşı bir ictimai xadimə çevrilməsinə gətirib çıxarır. Tamamilə doğru qeyd edirsiniz. Əlbəttə ki, bugün gənclərimiz üçün ölkəmizdə bütün şərait var, imkanlar var və gənclərin təşəbbüskarlığı da əslində yüksəkdir. Sizin də dediyiniz kimi müxtəlif ictimai təşkilatlarda bugün bizim gənclərimiz fəaliyyətdədirlər, çalışırlar. Bizim studiyamıza da tez-tez gənc istedadlar dəvət olunur və şahidi oluruq ki, gənclərimiz inkişaf edir, dünyaya inteqrasiya edirlər. Bu da təbii ki, gələcəkdə Azərbaycanın əldə eləyəcəyi uğurlardan xəbər verir. İlyas bəy, siz prezident mükafatına layiq görülən gənclərsiniz. Hər ikinizə bu şamil olunur. Baxın, gənclərimiz var. Yəqin ki, onlar da bu arzularla yaşayırlar ki, onlar da belə mükafatlara layiq görünsünlər. Bax, bunun üçün nə eləmək lazımdır? Gənclər necə çalışmalıdırlar öz üzərlərində? Hansı fəaliyyətdə olmalıdırlar? Buyurun. Mənim fikrimcə, əslində gənclər təbii ki, biz elədiyimiz layihələri və elədiyimiz işləri bu mükafata görə eləmirdik. Təbii ki, biz hamımız əsas məqsəd oydu ki, bizim daxildə gənclərimiz üçün, ümumilikdə isə Azərbaycan üçün edirdik hər şey. Mənim fikrimcədir, yəni, əsas gənclər əgər istəyirlərsə mükafat alsınlar və yaxud hər halda bunu əsas məqsəd qoymamalıdırlar. Onlar əsas məqsəd həmin dediyim kimi Azərbaycan gənci üçün və Azərbaycan üçün elədiyi işləri məqsəd qoymalıdırlar və həmin işlərdə təşəbbüskar və məqsəd yönlü olmalıdırlar. Təbii ki, qənaət bəxş də eyni zamanda olmalıdırlar ki, yəni, bu hər halda əks olunur. Əks olunur, nəticədə əks olunur və sizə bildirim ki, nəzərdən heç vaxt qaçırılmır. Necə ki, sizin fəaliyyətiniz nəzərdən qaçmadı. Çalışsalar, fəaliyyətdə olsalar, təbii ki, lazımi dəyər veriləcək. Və Şahin bəy, mən istərdim, siz öz təşkilatınızın layihələri haqqında bir balaca tamaşaçılara məlumat verəsiniz. Gözlənilən layihələr var mı? Yeni layihələr. Biz 2009-cu ildən yaranmışıq. Hal-hazırda əhatə dairəmizə görə Cənubi Qafqazdan böyük tələbə təşkilatıdır. İndiyə qədər 500-dən çox layihə həyata keçirilmişik. Həm yerli layihələr, həm beynəlxalq layihələr. Təbii ki, bu ildə həmin layihələrin davam etdirilməsi prosesi baş verəcəkdir. Bu il üçün Azərbaycanda Avropa Tələbələr Birliyinin 67-ci İdarə Heyətinin iclasının keçirilməsi nəzərdə tutulubdur. Böyük bir tədbirdir. 37 ölkədən 45-ə yaxın təşkilat gələcək. Bundan başqa bizim ötən illərdə olan Gəzən Kitabxana layihəsinin davam etdirilməsi, Beynəlxalq Univision layihəsinin həyata keçirilməsi baş verəcəkdir. Bundan başqa audio kitabların sayının çoxaldılması, Yaşayan Tarix layihəsinin davam etdirilməsi, liderlik məktəblərinin həyata keçirilməsi, olimpiyadaların həyata keçirilməsi. Yəni, kifayət qədər iş planımız var bugün. Amma mən bir haşiyə çıxmaq istəyirəm. Buyurun. Bayaq İlyası verdiyiniz sualdan bağlı. Təbii ki, biz fikirləşmirdik ki, biz fəaliyyət göstərək, mükafatı məqsəd qoyaq qabağımıza, biz yəni, sırf olaraq o istiqamət yönələk. Biz sadəcə olaraq bu ictimai işdə çalışanlar bir növ bu işə yaxşı mənada yoluxurlar və onlar çalışırlar ki, bu ictimai sahədə fəaliyyət göstərməklə nələrsə töhfə versinlər. Mən bu gənclik dövrü insana verilən yaxşı bir sərmayədir. Doğru. Bu sərmayədən gələk düzgün istifadə edəsən ki, gələcəkdə həmin sərmayə hesabını, öz həyatını qura biləsən. Mən həmişə bizim o təşkilatda uşaqlarla söhbət edəndə deyirəm, mən razı deyirəm ki, bugün gənc 8 saat və yaxud 10 saat yatmalıdır. Yəni, o indi daha çox əziyyət çəkməlidir, daha çox dərslərinə fikir verməlidir, ictimai fəaliyyət göstərməlidir. Daha çox dərslərlə yanaşı mütləq şəkildə ictimai fəaliyyətə fikir vermək lazımdır. Çünki ictimai fəaliyyət insanın həm dünya görüşünün artmasına, həm beynəlxalq əlaqələrin qurulmasına, həm fərdi inkişafına olduqca böyük töhfə verir. Bunu elmlə birləşdirəndə artıq sən bu sahədə fərqlənən insanların önündə gedənini çevirirsən. Ona görə də gərək gənclərimiz öz üzərlərində daim işləsinlər, özlərinə daha çox əziyyət versinlər və mütləq şəkildə bunun bəhrəsini görəcəklər. Necə ki, İlyasına və yəni, biz buradayıq deyə mən demirəm. Biz sadəcə öz işimizi gördük, layihələrimizi həyata keçirdik və daha çox tələbiyə, daha çox gəncə sirayət etməyə çalışdıq və nəticədə hər kim üçün sürpriz olan ən birinci mükafatı aldıq. Doğru. Yəni, bu bütün gənclər üçün şamil oluna biləcək bir misallardır. Onlar da işləsələr, onlar da
daha çox tövbə versələr, mütləq şəkildə bu və yaxud digər şəkildə öz mükafatlarını alacaqlar. Doğrudur. Bu mükafat da həm qürur vericidir, həm də ikiqat məsuliyyətdir. Bəli. Təbii ki, sizin çiğirlərinizdə razılaşarsınız, yəqin ki, bu fikirlə, bu münasibətlə də. Həm də ki, deyirlər ki, gənclik dövrü insan həyatının baharıdır, yazıdır, ən gözəl fəsli adlandırırlar və bu dövrdə insanlar çalışırlar, nəyisə əldə edirlər, yaşlı zamanda isə təbii ki, bunun bəhrəsini görürlər və nəticələri ilə kifayətlənməli olurlar əslində. Və İlyas bəy, mən xahiş edəcəm sizdən bir açıqlama verəsiniz. Bizim Azərbaycan Skautlar Assosiasiyasına olan maraq haqqında. Çünki insan üçün ən ümdə vəzifələrdən biri, duyğulardan biri həm də vətənpərvərlik hissi duyğusudur ki, hansı ki elə hər şeyin təməli buradan başlayır da. Siz də bir gənc olaraq vətənpərvərliyi nədə nümayiş elətdirirsiniz Azərbaycanımıza olan xidmətinizdə? Sizin assosiasiyada mən belə başa düşdüm ki, elə ilk əvvəl elə vətənpərvərlik hissini duyğusuna aşılayan təşkilatlardan biridir, birliklərdən biridir. Bu haqda nə deyə bilərsiniz? Bəli, o biridir, amma təkcə vətənpərvərlik deyil. Və əsas da iş ondan ibarət ki, həmin bu vətənpərvərlik hissini biz, məsəl üçün, məktəblərdə belə götürək, ibtidai hərbi hazırlıq dərsləri olanda daha çox o zaman vətənpərvərlik hissini keçirirlər. Amma bizdə uşaqlar 6 yaşdan gəlirlər və 6 yaşdan itibarən bunlar məktəbdə oxuyarkən paralel olaraq, yəni bunlar həm skaut təşkilatında böyüyürlər yavaş-yavaş və eyni zamanda bütün bu proses boyu həmin bu vətənpərvərlik hissi və ümumiyyətlə vətənpərvərlik Azərbaycana xidmət bu onların fəaliyyətlərində əks olunur. Əks olunur, eyni zamanda andlarında da onlar Azərbaycana olan borcunu verməyə and içirlər. Yəni, bu, təbii ki, and içmə prosesi də kağızda olmur. Xüsusi bir ənənəvi forması var. Bir mərasim kimi. Bəli, mərasim kimi. Əsasən, axşam vaxtı ocaq ətrafında bayraqlarla həmin mərasim keçirilir. Nə gözəl. Biz sizə uğurlar arzulayırıq. Təşəkkür edirəm. Sizə, İlyas bəy, sizə hər halda arzulayırıq ki, bundan da böyük mükafatlara, nailiyyətlərə layiq olasınız, nail olasınız. Uğurlar diləyirik sizə, müvəffəqiyyət arzulayırıq. Hər halda Azərbaycanımıza xidmət edirsiniz, var olun. Təşəkkür edirik gəldiyiniz üçün. Əziz tamaşaçılar, biz isə davam edirik.